Sənə Xırdalanda Milyonçular Məhəlləsi 2-də Kupcalı 2 mərtəbə 4 otaq, amma içi dolu əşyalı. Yəni bir dənə paltarını götürüb gələcəksən. Paltarı, yuanı, televizoru, kondisioneri, A'dan Z'yə hər şey var. Hər şey mövcuddur. Evin bax ehtiyat su çəni, reşotkalar da hamısı vurulub, hazırdır. Evin həyətinə rahatçılıqla maşın daxil olur. Qarşısını heç bir ev kəsmir. Jasmin Park var, tanıyırsınız yəqin ki. Jasmin Parkın binasının düz yanındadır. Yerdən kürsülüdür, gördüyünüz kimi. Daxil olaq evin içərisinə doğru. Bütün əşyalar qalır. Girişdə şkafdır, istilik sistemi, kombidir. Evin həyətini bir daha zəhmət olmasa göstər. Müştərilərimiz baxsın, daha ətraflı məlumat durur. Rahat həyətə maşın daxil olur, biraz cəld hərəkət edir, zəhmət olmasın. Burada kladovkada artıq əşyaları yığmaq üçün bu hissədə. Gəl, burada evin qonaq otağıdır. Nəzərinizə çatdırıram ki, Nəzərinizə çatdırıram ki, əzizləyicilərimiz, evdə bütün əşyalar qalır. Hər otaqda kondisioner mövcuddur, televizor mövcuddur. Baxın, görürsünüz hər şey. Bir dənə göstər zəhmət olmasa. Hazır köç yaşa bir vəziyyətdədir. Gəl. Birinci və ikinci mərtəbələrin hər birində hamam sanuzel mövcuddur. Bütün aksesuarlar da quraşdırılıb və hazır vəziyyətdədir. Gəl. Evin mətbəxi, pəncərəsinin qarşısı açıq. Evdə kamera sistemi mövcuddur, qazı, aspiratoru, hər şey var. Hər şey, soyucusuna kimi hazır köç yaşa bir vəziyyətdədir. İndi isə keçirik evin ikinci mərtəbəsində tanış olacağıq. İkinci mərtəbədə də olan bütün əşyalar qalacaq. Getdi evin ikinci mərtəbəsinə doğru. Gəl qardaşım, bir dənə də var burada. Bir dənə də LG-nin kondisioneri buradadır. Göstər. Qalx yuxarıya doğru. Bax, salafanın içində paltar yuyanı. Görürsən, gəl bura. Hamam salon üzərində göstər. Gəl. Burada da yerləşir evin yataq otaqlarından biri, yəni uşaq yataq otağıdır. Gördüyünüz kimi mebellər yerləşib hər biri hazır vəziyyətdədir. Burada yerləşir evin ikinci yataq otağı. Burada dərs zad yazmaq üçün uşaqlar üçün yer nəzərdə tutulub. Əşyalar qalır. Hər şey qalır. Xalçapalazına kimi. Köç yaşa bir vəziyyət. Başqa söz sual ola bilməz. Burada da evin əsas yataq otağıdır. Gördüyünüz kimi hər şey qaydasında. Buradan da balkona çıxmaq üçün yeri var. Göstər balkonu. Satış qiyməti təyin edilib bu ev üçün. Bütün əşyalarla birlikdə 115.000 manata. Deyirik, gəlirsən, razılaşırsan, alırsan, Allah xeyrimizi versin. Aşağı yuxarıda yerində danışılır. Kupça da əldədir, istənilən asan xidmətdə, istənilən notarius, harada istənilən format eləyə bilərik. Özdən müqayət olun, sağ ol.